Görürsünüz burada hava nice dumanlıdır. Görsem bir etraf. Evet. Özde bir bu tabiatın güzelliğiydi. Burası Duruza kəndidi. Hal-hazırda biz Tufandağ otelə yaxınlaşırıq. Qabaqda gördüyünüz orası Tufandağ oteldir. Bu aşağıda gördüyünüz yer Xizay üçün nəzərdə tutulmuş yoldur. Bu gördüyünüz aşağıdakilər qara paraxtlarıdır. Hal-hazırda biz yaxınlaşdırırıq Tufandağ otelə. Boş xətt kesmir burdan, hamı bütün kabinələrin içində turistləri görmək mümkündür. Bu günlərin turistlər çox gəlibdir bura. Ən çox da ərəblər təşkil edir. Burası